Mərkəzi Elmi Kitabxananın rəhbərliyi adından dəvətimizi qəbul edib görkəmli elm xadimi, tanınmış ictimai xadim, Azərbaycan görkəmli ziyalısı Xudu Məmmədova həsr olunmuş, onun kolleksiyasının, kitab kolleksiyasının təqdimatından həsr olunmuş tədbirimizə xoş gəlmişsiniz. Hamınızı salamlayıram. Təəssüf ki, bugünkü tədbirimizdə Mərkəzi Elmi Kitabxananın direktoru Leyla xanım Gümanova Bakıda olmaması səbəbindən iştirak edə bilmir, onun da salamlarını çatdırırıq. Bildiyiniz kimi, 2014-cü ildə Azərbaycan Respublikası Prezidenti Cənab İlham Əliyevin iştirakı ilə belə bir gözəl bina, Mərkəzi Elmi Kitabxananın bu yeni binası istifadəyə verilmişdir və 2015-ci ildən oxucuların istifadəsinə verilmişdir. Bir neçə gün bundan əvvəl Mərkəzi Elmi Kitabxananın oxuculara istifadəyə verilməsinin bir illik hesabat konferansı oldu. Və biz orada gördüyümüz işlərlə bağlı ətraflı məlumat verdik. Mərkəzi Elmi Kitabxana artıq bir müddətdir ki, bu cür gözəl tədbirlərə də ev sahibliyi edir ki, buna qədər də bir neçə kolleksiya təqdim, bir neçə ziyalılarımızın da kolleksiya təqdimatları olmuşdur. Məsələn, İmam Mustafayevin kitablarının kolleksiyasının təqdimatı olmuşdur. Mikail Hüseynovun, məşhur memar Mikail Hüseynovun kolleksiyasının təqdimatı olmuşdur. Və eyni zamanda Macar Türkoğlu qalimi Gönf Xəzayinin kolleksiyasının təqdimatı olmuşdur və s. Yəni, bu məlumatlar hamısı bizim mek.az saytında işıqlandırılır. Üç dildə istifadədə olan mek.az saytında işıqlandırılır. Siz oradan məlumatlar əldə edə bilərsiniz və eyni zamanda qarşıdakı günlərdə də, qarşıdakı aylarda da ilin sonuna qədər bizim təqdimatlar olacaqdır. Bunların da siyasi saytda yerləşdirilir. Biz istəyərdik ki, bütün ziyalılarımız, ictimai xadimlərimiz, elm xadimləri, gənclər bu tədbirlərdə aktiv şəkildə iştirak eləsinlər. Bizim kitabxananın rəhbərliyinin də qərarı budur ki, bu kolleksiya təqdimatlarını daha geniş şəkildə biz ictimailəşdirək, işıqlandıraq və insanlara çatdıraq. Bundan əlavə də Mərkəzi Elmi Kitabxana Azərbaycan Milli Elmlər Akademiyasının və eyni zamanda özünün də təşkilatçılığı ilə çox gözəl tədbirlərə ev sahibliyi etməkdədir. Mən istərdim ki, insanlarımız, ziyalılarımız, gənclərimiz bu tədbirlərdə də aktiv iştirak eləsinlər. Bu anlama gəlir ki, kitabxana yalnız bizim təsəvvürlərimizdə olan ənənəvi klassik kitabxana anlayışından çıxaraq, eyni zamanda bu şəkildə də vətəndaşlarımıza, insanlarımıza xidmət göstərməyə çalışır. Biz maksimum dövlətimizin yaratdığı bu şəraitdən bütün ziyalılarımızın, elm, təhsil, mariflə məşğul olan insanlarımızın yararlanmasına çalışır. Mən Xudu Məmmədov haqqında çox söz demək olar. Şəxsən mən bugünkü günə qədər hər zaman Xudu Məmmədov haqqında o qədər fikirlər eşitmiş ki, artıq o və həqiqətən də belədir. Bir növ əfsanələşmiş bir ziyalı obrazına dönübdür və biz şəxsən mən də fəxr edirəm ki, Azərbaycanın müasir dövründə belə bir ziyalısı olmuşdur. Onun fəaliyyəti nəticəsində də çox gözəl işlərə imza atılmışdır və mən bu günləri çox o barədə ətraflı fikir söyləməkdən daha çox istərdim ki, bizim Mərkəzi Elmi Kitabxananın Kitabxana Xidmət Şöbəsinin istifadəçilər, oxucular xidmət bölməsinin əməkdaşı Alidə xanım Həsənova bu barədə ətraflı məlumat versin. O geniş bir çıxış hazırlayıbdır. Lakin onun qısa bir müddətdə slaydlı təqdimatla sizə təqdim etməyə çalışacaqdır və eyni zamanda vaxtımıza qənaət edərək də burada iştirak edən ziyalılarımızın hamınızı bir daha salamlayıram. Sizlərin qarşısında söz söyləmək həqiqətən bir şərəfdir və onlara da söz verəcəyik ki, Xudu Məmmədov haqqında fikirlərini bildirsinlər. Buyurun, Alidə xanım, çox sağ olun. Xudu Məmmədov haqqında saatlarla fasiləsiz danışılacaq, həm deyim, həm də digər sahələrdə. Azərbaycan üçün gördüyü işlər saymaqla bitməyəcək görkəmli elm və ictimai siyasi xadim, Profesör Amianın müxbir üzvü, geologiya mineralogiya elmləri doktoru, 1969-cu ildə qurulmuş Milli Azadlıq Qərargahı təşkilatının qurucularından biri, 1957-ci ildə Böyük Britaniya Kral Akademiyasının fəxri üzvü. Xudu Sukayoğlu Məmmədov 1927-ci il dekabrın 14-də Ağdam rayonu qurulmuşdur. Atası Sukay müəllim tanınmış ziyalılarımızdan biri olub, Leningrad Tikinti Akademiyasını bitirmişdir. Anası yaxşı xanım Vefa qadınıdır. Doğma kəndlərində 7 illik məktəbi bitirdikdən sonra Yeniyetmə Xudu rayon mərkəzindəki orta məktəbdə təhsil alınır. 46-cı ildə Azərbaycan Dövlət Universitetinin geologiya və coğrafiya fakültəsinə daxil olur. 1951-ci ildə təhsilini fəxrlənmə diplomu ilə başa vurur və müəllimi Heydər Əfəndiyevin təkidi ilə
Amyanın kimyənin üstündə əmək fəaliyyətini başlayıb. Çox keçmiş ki, o dərdlərin özünə Respublikamızda keçmiş Sovet İttifaqı məkanında ən istedadlı tədqiqatçı kimi tanınır. Kəşfləri, ixtiraları, samballı elmi mədalələri maraqla qarşılanır, müəllifinə şöhrət gətirir, nüfuz qazandırır, onun gələcəkdə unikal bir istedada malik dahi kimi tanınmasının təməlini qoyurdu. Qudu Məhmədov daha sonra İstəyirlər Akademiyasının Kristallografiya İnstitutunun aspiranturasına daxil olub. 1955-ci ildə həmin İnstitutun elmi şurasında müvəffəqiyyətlə namizədlik dissertasiyasını müdafiə edir. O, bir neçə dəfə məşhur kimyaçı alim, ev nəhəngi John Bernard'ın qonağı olmuş, 66-cı ildə onun laboratoriyasında çalışmışdı. Burada qeyd etmək yerinə düşər ki, John Bernard öz dahi tələbəsi haqqında söz tapa bilməyəndə, Rus akademiki onun fikrinə qüvvət verib belə demişdi. Bizdəki və sizdəki pensioner kristallografların həll edə bilmədiklərini sizin 25 yaşlı pioner tələbəniz cənab Qudu Məhmədov həll etmişdir. Beləliklə, Qudu Məhmədova 25 yaşında böyük alim titulu verilmişdir. 1920-ci ildə geologiya mineralogiya elmləri doktoru, 73-cü ildə professor elmanlarına layiq görülmüşdür. O, 1957-ci ildə Amyanın qeyri-üzvü və fiziki kimya institutu struktur kimya laboratoriyasının müdiri vəzifəsində çalışmışdır. Əsas elmi işləri kristallografiya sahəsində olmuşdur. 1976-cı ildə Amyanın müdiri üzvü idi. Yüksək ixtisaslı elm kadrla hazırlanmasında müstəsna xidmətləri vardı. Şərəf nişanı ordeni və medallarla təltif edilmişdir. Qudu Məhmədov kristallografiya elmi sahəsində ingilislərin, yaponların və digər qabaqcıl ölkələrin alimlərinin fikirlərini təkzib etmiş, öz kəşflərini dünya əhəmiyyətli ixtiralarını yaratmışdır. Onun ixtiraları təkcə elmi deyil, həm də təcrübə əhəmiyyət daşıyır. O, həm də Azərbaycan xalça sənədində binaxışlarla bərk cisimlərin kristal dəfəsi arasında eynilik olduğunu sübut edən nadir istedad sahiblərindən biridir. Qudu Məhmədov 15 ildə oktyabr 1988-ci ildə Bakıda vəfat etmişdir. Yuxarıdakı məlumatda biz onun məşğul olduğu elm sahəsi haqqında, kimya elm sahəsində nail olduğu uğurlar haqqında qismən məlumatla tanış olduq. Ancaq onun yaşadığı ömür yolu ilə maraqlanmağa başlayanda, onun haqqında biraz geniş məlumata malik olmaq istəyəndə, Qudu Məhmədovun necə zəngin bir dünyada yaşadığına adam heyran olur. O ilə bir dəyərli ziyalı ev xadimi öz xalqının millətinin dərdinə yanıb, acısını sinəsində daşıyan bir insan olmuşdur ki, onun etdiklərinin qarşısında söz tapıb demək çətin olur. Qudu Məhmədov həm də memarlıq bacarığına malik unikal bir istedad sahibi idi. Onun rəhbərliyi ilə tikilən binalardan biri Kəlbəcərdə isti su aylarında tikdiyi bina, digər Ağdamın məşhur çay evidir. O dövrdə Ağdamda katib işləyən Sadıq Murtuzayevin bildirdiyinə görə çay evinin tikilməsinə icazə verməyən Qudu Məhmədov xahiş etmişdir. O həmin binanın maddiyyətini düzəltmiş və Qudu öz rəhbərliyi etmişdir. 4 mərtəbəli yaraşıqlı bina qısa müddətdə istifadəyə verilmiş, məşhurlaşmış və Ağdamın rəmzinə çevrilmişdir. Onun ədəbiyyata da çox maraq olmuşdu. Şəxsi kolleksiyası ilə tanış olanda görünür ki, bir çox xarici müəlliflərin əsərlərinin orijinaldan olmuşdu. Həmçinin özünün zillər əzbəri olan çoxlu şeirləri, bayatları olmuşdu. Onun sonralar zərf məsələ, aforizmə şeirlərin çoxlu məsələləri vardır. Məsələn, ömür yadda qalan günlərini sayı ilə ölçür. Üzünü gəncliyə tut, səsin gələcəyə çalış. Başa düşülmək üçün başa düşməyə çalış. İnsanlar şəhərlərə bir-birini tanımamaq şöbəyə yaşarlar. Özüm dərdliyi kəndlərimi gəzirəm, dərdi mənimkindən az olanlara və s. Onun alimliyi ilə vətənpərvərliyi, milli mənliyini bir-birini təbii şəkildə tamamlayırdı. O, böyük alim olmaqla bərabər, həm də xalqımızın yaxın ictimai siyasi tarixində bir şərəfli yeri olan, hətta Sovet dövründən çiçəklənən kəskin dövründə belə öz sözünü deməkdən, xalqının azadlığı, müstəqilliyi olunca mübarizə aparmaqdan çəkilməyən asari ziyalılarımızdan biri idi. Yaxın dostluq Axşari Bəxtiyar Vahabzadənin Qudu Məhmədov haqqında söylədiyi bir xatirə Qudu Məhmədovun kimliyi haqqında çox şey deyir. Qudu içində yaşadığımız sistemin məhvəl abid olduğunu, cəmiyyətin təbii qanunları nəticəsində yaşamağa qadir olmadığını dəlillərlə sübut edərdi. O cəmiyyətdəki hər şeyi təbiət qanunları ilə ölçərdi. O deyərdi ki, əgər cəmiyyətdə təbiətdə yad bir qanun yaranarsa, bu qanunu yaşamağa haqqı yox. Bu mənada kommunizm insanın təbii hisslərinə ziddir. Kommunizm kabinetdə yaranmış fantasi bir ideologiyadır. İnsana qarşı çevrilən bir ideologiya cəmiyyətdə duruş gətirə bilməz. Bugün biz Qudu Məhmədovun şəxsi kitab kolleksiyasının təqdim olunma mərasiminə onun bu zəngin elm və ədəbiyyat dünyasının işığına toplaşmışıq. Kolleksiya 666 kitabdan ibarətdir. Burada istər kimya elmi, istər ədəbiyyat, istər naxışlara aid olan, demək olar ki, bütün elm sahələrinə aid kitablar tapmaq olar. Kolleksiya kitabxanamıza 2008-ci ildə ailəsi tərəfindən təqdim olunmuşdur. Burada 21 ədəd Azərbaycan ədəbiyyat vardır. Onlardan Nizami Gəncəvinin 1981-ci ildə nəşr olunmuş Xəmsəsi, 10 ciltlik Azərbaycan Sovet Ensiklopediyası, Baburnamə, Xəqani Şirvaninin seçilmiş əsərləri, Ərəb və Fars sözləri lüğəti, kristallografiya elminə aid vəsait və digər elm sahələrinə aid kitabları misal göstərmək olar.
Müəllimin kolleksiyasında kitabların əksəriyyəti rus dilində olan kitablar təşkil edir. Bunlardan Maksim Gorkinin 58-ci illərdə nəşr olunmuş 24 cildli əsərlərinin külliyatı, Ibsenin əsərləri, Ramin Rolandın əsərləri, Çexovun 54-57-ci illər arasında nəşr olunmuş 12 cildli əsərlərinin külliyatı, Bertelsin 62-ci ildə çapdan çıxmış Nizami və Füzuli, İskusla, Stran, İnarodov, Mira və s. kitablarla yanaşı çoxlu lüğətlər, kimya elminə aid, texnologiya, kristallıq, biografiya, verilir, klinikov, 1932-ci ildə nəşr olunmuş Lorenzin struktura, silifatıq və digər müxtəlif ilm sahələrinə aid kitablar, elmi əsərlər öz əksini tapmışdır. Qeyd edək ki, bu kitablar Qudu Məmmədovun kitabxanasında 13 şəxsi möhrü ilə qorunub saxlanmışdır. Xarici dillərdə də həmçinin 36 kitab Qudu Məmmədovun kolleksiyasında yer alır. Burada da yenə kimya elminə aid kitablar, xarici müəllimlərə aid bədii kitablar, lüğətlər və s. var. Qudu Məmmədovun şəxsi kitab kolleksiyası mərkəzi elmi kitabxanasında. Çox sağ olun, Mustafa Hanım. Maraqlı məlumat üçün. Mən indi istərdim ki, qonaqlarımıza da söz verək və onlar da Qudu Məmmədov haqqında fikirlərini və sorularını görüşsünlər. İcazənizlə ilk sözü mən öz müəllimim Professor Cahangir Məmmədliyə vermək istəyirəm. Debaktor oxuması mütəhəzik fantasiyonu deyəkəm. Hələ bənin öz müəllimin qarşısında çıxış eləməsi çətindir. Mən çox təşəkkür edirəm. Yəqin biraz hiss eləmək ki, mən biraz təsir edəcəm. Milli Məclisdə bir qədmi var. Ona görə mənə çox xarş edilər, ona gəlin. Dünyanın xoşbəxt anı oldu ki, sənin tələbən yığıncağı aparaq və sənin müəllimin də sənlə üzvəriz oturaq. Burada Səlim müəllim var, Qudu müəllimin uşaqlıq dostu. Hamıdan artıq tanıdığı bir adam. Əlbəttə Səlim müəllimin haqqı var ki, hamıdan haqqına, hamıdan artıq danışsın. O da mənim müəllimim, bu da mənim xoşbəxtliyimdir. Birinə dərs demişəm, biri də müəllimim də qarşımda oturur. Qudu müəllim böyük şəxsiyyətidir, qısaca deyəcəm. Səlahəddin Xəlilovu yəqin ki, ziyalıların hamısı tanıyır. Çox obyektiv bir tədqiqatçıdır. Onun bir kitabı var, elm haqqında, elm adamları haqqında. O kitabda belə bir cümləsi var. Yəni, orada iki müsəlman dünyasından iki Nobel mükafatı laureatını təqdim edir və onların içində Qudu Məmmədov da var. Və deyir ki, bu iki Nobel mükafatı laureatı ona görə Nobelçi ola bildilər ki, onlar SSR-dən ya öz ölkələrindən, Misirdən getdilər xaricə və İngiltərədə, Amerikada onlar ləngidilər, orada qalası oldular. Ona görə onlar Nobel mükafatı laureatı ola bildilər. Qudu Məmmədov isə İngiltərəyə getdi, heç 6 ay onu orada qalmağa qoymadılar. Ona görə də Qudu Məmmədov hərçənd onlardan da qabaq Nobel mükafatına layiqdir, amma bu şəraitə görə o mükafatı ala bilmədi. Mən Qudu müəllimin dəqiq elmlər tərəfdən Qudu müəllimi burada təhlil edənlər olacaq. Amma Qudu müəllim ona görə böyük adamıdır ki, onun bir məktəbi vardı. Elmi məsələləri istər dəqiq olsun, istər ədəbiyyatşünaslıq, humanitar elmlər olsun, Qudu müəllim onları həm də öz elmini populyarlaşdıra bilirdi. Çünki Qudu müəllim publisistikaya meyilli və publisistikanı bizim hamımızdan gözəl bilən bir insandır. Mən Qudu müəllimin bir kitabının, həmin o publisistik yazılarının toplandığı bir kitabın tərtibçilərindən biriyəm. Orada Qudu müəllimin bir oçerki var, bir müəllim haqqında. Heydər Əliyev adlı bir müəllimdir. O müəllim haqqında onun oçerki var. Mən çox təəssüf edirəm ki, o kitabın tərtibçilərindən biri mən oldum. Çünki mən o oçerki oxuyandan sonra özümün müəllimliyimdən zəhləm verdim. Çünki orada o müəllimi o qədər qüdrətli, müəllimin xarakterini, prinsiplərini o qədər gözəl verir ki, onu oxuyandan sonra ya gərək heylə müəllim olasın, ya mənim kimi müəllim olmaq o yaradır. Orada bircə sətrin verir. Deyir ki, Heydər müəllim hər dəfə bizdə dərsdən çıxanda yol gedirdi. Biz düşürdük onun arxasınca. O qədər ondan doymurduq ki, universitetin həyətində onu izləyirdik və onun narahatlığından biz hiss edirdik ki, o auditoriyada bizə nəyisə deməyi deyə bilmir, vaxt mənasında çatdıra bilmir. Onun narahatlığı ilə gedir o. Və bir cümləsi var ki, deyir ki, Heydər müəllim deyir,
tələbələrini o qədər çox sevdi, özü deyir tələbələri ilə sərt idi filandır. Qəribədir, deyir, Heydər müəllimin tələbələri o qədər sevirdi ki, adətən zəng bayra vurulanda tələbələr elə bil ki, gözəl bir an gəlir çatır, onlar istirahətə hücum edirlər. Bax, mənim tələbələrim oturur burada, onlar da heylədir. Bunlar çağır gəl, dərsdən çıx, o dəqiqə həvəsindən çıxırlar. Çünki o dərs onları təmin eləmir. Deyir, amma Heydər müəllimin dərsində zəng vurulanda tələbələr biləndə ki, dərs qutarır, o sanki həmin dərsin bitməyi böyük və gözəl bir tamaşanın bitməyi təəssüratı yaradırdı. O cür tamaşanın bitməyini heç kim arzulamır. Heydər müəllim belə müəllim idi. Mən bura yığılanların hamısına təşəkkür edirəm. Xudu Məmmədov işığına gəlirlər. Çox işıqlı bir insandır. Bizim ailəmizdə bu da Aqil müəllim. Çox gözəl tanıyır Aqil müəllim, Xudu müəllimi. Burada Yusuf müəllim var. Xudu müəllimin elə bil ki, böyründə olmuş, yanında olmuş bir insandır. Burada tanımadığım adlarını bilmədiyim məni bağışlasınlar. Burada Famil Mehdini əvəz eləyən, onun yerində oturan Şamil var. Mən bağırma basıram onu. Burada elə bilin ki, elə Famil müəllim də burada iştirak edir. Onların ikisinin bir imza ilə, bir yerdə imzaları ilə nə qədər publisistik yazılar gedir. Və burada nəhayət bizim Maya xanım yerləşir. O adam ki, Xudu müəllimin ömür gün yoldaşıdır və ömrü boyu o elə bir ana, elə bir ev qadını, elə bir həyat yoldaşı olub ki, Xudu müəllimin həyatının ən böyük mənası da onunla bağlıdır. Biz təşəkkür edirik. Türklərin belə bir sözü var. İyi ki varsınız. Allah sizi yaratdı, Allah sizi Xudu müəllimə qismət elədi ki, bugün heç olmasa siz bizim yanımızda olasınız. Xudu müəllim böyük şəxsiyyətdir və mən o şəxsiyyətin qarşısında baş əyirəm. Hamınıza təşəkkür edirəm ki, bugün buradasınız. Sağ olun. Müəllim haqqında yazdı. Əskeri yazdı. Kitabça şəkildə buraqdırdı. Müəllim də müəllimdir. Onun ayaqlarını və o kitabxanada bütün kitabxanalara 5-5 onun paylandı. Mənim üçün de sizdir. Biri bütün bu Napolyon hüküm olmasın bunu kapından. Bu kapından belə söz verildi. Mən bir şey deyim de Dünən Halidə xanımla söhbət edəndə, o mənim haqqımda 85-ci keçidən də açıb mənim deyir ki, bu kitab təşəkkürlə bunu buraxın. Yəni, 85-ci olan iclasda kim çıxış edəndə və onun toxum mənim xaricdə yaşamış, işləyən tələbələrlə mən deməlimə qarar aldım da bu kitabı tərtib elədik və Açıq mənim rəhbərim bir kitab çıxdı və adım da tükənməzdik. Qaban yerə qoymadığına görə ki, bu mənim ideyaları sonu yoxdur, tükənmirdim. Yəni, bunu toplayanım mənəm və adım da tükənməzdik qoyduq. Yəni, onun ideyaları həmişə var, həmişə yaşayacaqdır. Mən, bu mənim haqqında ölümü anlayandan tanıdığıma və 23 laboratuvar rəhbərim olubdur. Yəni, elə hər gün bircə saat görüşsək, bu 23 saatlara oranda mən gərək bir 500 saat danışam, siz də qulaqsınız. Buna görə mən, yəni, mən qısa bir, yəni, ümumi şəkildə bir mənim haqqında fikrimi söyləyəm. İki məqama toxunum bu, mən heçə vaxt, mən bir müəllimlik qabiliyyəti niyə yoxdur? Buna görə ki, mən bir şeyi iki dəfə təkrar edə bilmirəm. Buna görə müəllimlik eləyəm, nə yərdəm də, amma müəllimlikdən biraz uzaq gəzirəm. Buna görə ki, gərək, yəni, nəsə bir sözdə bir yeniyordu. Mən iki, elə bu məclisdə bunun olaraq bir ikicə tərəfdən yaxınlaşım bugünkü toplantıya. Biri belədir ki, yəni gündəlik rast gəldiyimiz, məsələn, tutaq ki, yol polisini birini tutur, deyir, mən filan kəsin qovmayam. Nə bilim, birini tutur, deyir, mən filan kəsin, yaxud da hər hansı bir hadisə olur, bir, sən bilirsən mən ki, mən filan kəsin qovmayam. Yəni, yaxınlıq çağı olana, vəzifəsi olana yaxınlıq nöqtəyi nəzərdən özüm göstərir ki, yəni mən bu qanunsuzluqdan mən qutardım. Amma xudu mən, bax görürsün nə qədər adamış, hələ bu, mən dünən Fadi xanım dedim, çox saylı xudu mənim hələlik sağ tələbələr var, onların da tələbələr var. Yəni, mən bir adım çəksim, deyə onda xeyir bir vaxt aparar. Yəni xudu mənim, hamı istəyir ki, hətta 5 saat təmasda olanın, 2 saat, 5 gün, 3 gün,
Hamı istəyir ki, xud mənim haqqında fikir söyləsin, xud mənim olan o adicə görüşünün təəssüratlarını söyləsin. Sizcə, o tanışlığı yaxşıdır, yoxsa bu tanışlığı? Bax, elə xud mənim yaşadan da, onunla təmasda olan adamların ondan aldığı, nə təqdim, o enerji deyim, hələ də onu saxladıqları. Ona görə də, xud mənimlə yaxınam, onunla nələqədə olmuşam deməyəndə, deməyə hamı can atır. Bu bir tərəfdir. İkinci bir tərəfdə bir şey deyim. Məsələn, hər birimiz həyatda təkrarlanan vaxtlar keçiririk. Bu sənətimizdən asılı olaraq, peşəmizdən asılı olaraq. Məsələn, tutaq ki, mən sürücüyəm, mən falan marşrut işləyirəm. Bu gün mən 20 dəfə bu marşrutu tuturam lazım. Bunu mən 5 gün təkrar edirəm, 10 gün təkrar edirəm. Bu təkrarlanan, mən bir, həm də bir iqtisadçı hesab müəllimiyəm. Bu təkrarlanan vaxtları insanın ömründən çıxan, tutaq ki, bir adamın 50 yaşı. Bu təkrarlanan, elə bir ki, ömrünün yarısı təkrarlanan həyat keçirir. Demək, o neçə il yaşayır? 25 il yaşayır. Xudum mən 23 il deyim, hələ laboratoriya müdürlük, başqa şeylər deyim, əvvəlki. Mən hələ ikinci dəfə dünənki xudum mənimi görməmişəm. Mən bir saat bundan qabaqçı xudum mənimi təddən təkrar görməmişəm. Ona görə ki, o həmişə sualla, həmişə, nətər deyim, bir yenilik, nəsə bir hərəkətlə məşğulur. Yəni, deyəm təkrarım, dünənki xud mənim büyün olmur. Bir ayımından qabaq ki, büyün olmur. Bir saat səhər görüşdüm xud müəllim, nota başqa olur. Yəni, o sözümü ona gətirəm ki, xud müəllim bütün o yaşadığı 60 ilin hamısını yaşayır. Əgər o yarısını yarıq, nətər deyim o, təkrar ülkəyə sərf eləsəydi, onda az yaşayar. Yəni, xud müəllim ömrün öz ömrün. Bütün o keçirdiklə tam yaşayır və hər bir qəyyət olun, hər bir anı o bizlərdən fərqdir. Və o qədər də bir emosional idi. O, artıq o tara gələndə bunun körəsində hiss edirin ki, bunun vəziyyəti nədir? Əgər qəmginsə, o saat bilim ki, nəsə başlayır. Və yaxud da, nətər deyim, belə bir baxışı var. Görəmizliyi var. Yox, yox, heç baxışı var idi. Bir baxanda o saat bilim ki, nəsə demək istəyir, nəsə bir yenilik var, nəsə bir şey. Məsələn, bir gün gəlib belə görüb, bir başın belə bilinir, oğul balacı, 2 yaşında olmuş görür. Bir oğul var, xudum mənim. Deyir, mən çox savadsız adamım. Xudum mənim, nə olur? Deyir, toğul, mayaxanlar kristala kim yaşadır, bulmuş kim yaşadır, məxlul olur. Deyir, mən evdə həmişə kristal adamlar. Deyir, toğulu məndən soruş ki, kristal nədir? Mən onu başa sala bilmədim. Mən dünyanın qəbul elədiyi kristala kim yaşayır, kristala qoyam, uşağa kristalın nə olduğunu başa sala bilməm. Mən çox sabahsızdım, yəni vaxtını çox aparmayayım, mən danışmaq qalsa çox danışaram. Allah sizdən razı olsun, təşkil edən ki, mütəbbiyyə. Allah qədər mənim, uşaqdır. Əvvəla, hamınızı xoş gördük. Gözəl bir məclisdə, da mənim sevdiyim insanım, mənimin canım var. Güzel haber yerler. Olsa. Ben bunu benim hakkımda yetiştirken söyleyeyim. Kudum benim nadir adamlardan. Bir adamlar da ki 500 de bir doğru, 100 de bir yok. Peygamber kim adamlar? Birinci evvela kitaphanaya teşekkür ederim ki, ömrümde en çok sevdiğim bir kitaphana. Kitaphana, məhciddə, müqəddəs yer. Bunu ziyarlar bilsin. Evdə də namaz qıra bilərsən, ağacın altında. Onda kitab, kitab olmaz ki, kitab xanəyə gəlməsin. Sözüm oldu. Deməli, bəyək cavabımaları deyəm. Qudu Məmmədov kim? Qudu Məmmədov həm alim deyək. Deməli, Qudu Məmmədov, bax, belə deyək, Cahangir Cahangirov, Arim Məlikov, deyək, Niyazi, Rəmiş, Qədir Rüstamov, Müslüm Maqamov, Rəşid Beyhudu, hamısı bir yerə yığlandı, Xudu Məmmədov. Hamısı bir yerə yığlandı, 20 ilə birləşəndə Xudu Məmmədov. Fikirləşin nə qədər dahil Xudu Məmmədovdur, bir Rəşid. Xudu Məmmədov, Boz, Boz, Simülasiyan, buradakı hansı ortalı. Xudu Məmmədov. Xudu Məmmədov onunla bir-iki zarifat edəyənim. Əvvəla Dəli Dağda tikmişdi Xudu Məmmədov həmən o çoban evini. Dəli Dağda tikmişdi, o vaxt biz qanlıdır. 5 olduğu gündə bizim olduğumuz.
Sonra məlum oldu ki, 8 quş ölmüş. Yəni biz bilirdik ziyalar, canlardan qarşı. O həmən evi, çoban evidir adı. Mən o evdə olmuşam, onu olmuşam. 8 quş ölmüş. Heç kəs başa düşməmişdi ki, bu niyə 8 quş ölmüş. Heç kəs yəni anlamamışdı ki, yəni o şeyləyə, təbii ki, Sadı Murtuzaya bilirdi, Sadı Murtuzaya çox ziyalı adamdır. Yəni bu niyə 8 quş ölmüş belə. Kişi onu qoymuşdu, yəni Azərbaycanın ulduzunun o dağda özəliyimi. Və bir də xanım, Canim müəllimlə görüş olar, Səlim müəllimlə, Təbiç xanımı da. Xudu müəllimin mərzildə bir evi var idi. Evinin bir zirzəmisi vardı. O zirzəm dünyanın ən nadir bir sənət əsərlərindən biridir. Özəliyinə dinləmişdi. Özəliyinə. Kaha formasında. Elə bir qədimliyə düşürdü. Bir keçmişə düşürdü. Qəribə bir, yəni memarlarından danışır. Yəni heç kəs o bilmədim onun şəkilləri dururmu, ya durmurmu, ya qoyurdumu çəkdimə, budur mənim şəkil çəkdimə sevən adam deyildi. Sevən adam deyildi. Xudu müəllimlə gedirdik görüş, yəni Xudu müəllimlə görüşmək, Xudu müəllimin əlindən tutmaq, cüzdə yumor vardı, əlindən tutmaq elə müqəddəs bir şey idi. Bəzi şeylər var, deyə bilmərəm burada, yəni Xudu müəllimlə olan söhbətlərimizi deyə bilmərəm. Bir dəfə mən birini deyə bilərəm, belə deyilmiş. Bəxtiyar Vahabzadəyə söylemişdim oranında, çox ağır söylemişdim. Mənim də müəllim olub Bəxtiyar Vahabzadə, ən sevimli də müəllim olub Bəxtiyar Vahabzadə. Yəni bizə adam eləyənlərdən biri. Gördüm, Nurəddin Rızayev, Xudu Məmmədov və Xudu müəllim, bir də Bəxtiyar müəllim gəlirlər belə, Daxışlar Nazirə qamandan. Mən də təzə söylemişəm, biraz utancaqlığım var. Bəxtiyar müəllim görəndə qaçdım ki, artıq bilir, Məmməd Araza da zəng eləmiş, bəs mənə söyləyir. Keçdim belə, biliyorum Xudu müəllim ki, gəl. Xudu müəllimdən sonra getdim, durmuşam belə. Nə oldu? Bəxtiyar dedi ki, nə demişəm dedi Xudu müəllimə. Dedi, rəhmətliyin orayı. Elə bir söz dedi ki, ya nə olubdu? Anam da görməmişdi ki, belə bir şeylər. Bir zarafat elədi və məni Bəxtiyar müəllimdən barışdırıb öpüşdürdü. Yəni, hər yerdə bir gün oldu. Bir dəfə bizə görüş keçirdi tələbələrlə. Dedi, dünyada pis adam yoxdur. Deyəndə hamı belə dünyada bir cavan jurnalist qalxdı, dedi ki, bunu mən razı deyiləm, dünyada pis adam var. Dedi, o, sən mən yaxşı izah edə bilməmişəm, dünyada pis adam ola bilməz. Adamdırsa pis deyil, pisdirsə adam deyil. Sən bunları qarşı-qarşıya qor. Qarşı-qarşıya qor. Bu, rəhmətli Şahmar Əhbərzadə ilə də mülkən dost edir Xudu müəllim. Özü də Xudu müəllim, Bəxtiyar müəllimin şiirlərinin təxminən 50% Xudu müəllimlə gəlir. Səmimi deyirəm bunu. Yaza da bilərəm, farklar. Xudu müəllim çox astronomlu sözlər deyirdi. Bəxtiyar müəllim dərhal onu şeirə sevir. Onu şeirə sevir. Bir dəfə televiziyada Suad Hüsmətin Asif Kəsan var deyirdi. Televiziyada Xudu müəllim verilişlər aparırdı. Canim müəllim, burada oturanların sorunu. Aparırdı, həriflərin asosiasiyası belə şeylər danışırdı. Və birdən keçdi, iki dənə yazıb belə. Birinə yazıb qalx, birinə yazıb xalq. Eyni hərflərdir. Yeri dəyişib hərflər, başqa. İndi bu, belə edirsiniz. Xalq, qalx. Xalq, qalx. Bəlkə 10 dəfə təkrar elədik. Xalq, qalq, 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 qalq da qoy, qalq, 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 qalq. Yəni, Xudu müəllim hər şeydən əsə axtarıb tapırdı. Bir-ikisinin də zarafatını da deyim, tam mən bəsdir. Xudu müəllimi ömür boyu bir laboratoriya rəhbəri idi. Xudu müəllimi də hamı qısqanır. Qısqanırdılar, sevmirdilər, yalandan danışmırlar. Laf institutu direktor tutmuş akademiyasını. Sevmirdilər, çünki nadir adam, nadir adamlar sevmirdilər. Sevmirdilər, bəzi sevməyənlər vardı. Bir günləri Xudu müəllim işə gəlməyib, məsələ gedişib yəni. İnstitutu direktor deyir ki, Nuhəmbəz, dünən ha, filan deyib də sizə öncə maşam edir, yasa getmişdi. Deyib edə yasa gedəndə icazə alır idi. Deyir, başlıca, sən biləndə icazə alır ki, sən narahat edir. Bir dəfə də deyir ki, sənin bilinən bu stolda çox gözüm var. Üstün də yaxdı deyir ki, bu stolda çox gözüm var. Deyir, o, nə stoldur mənim burada gözüm olsun? Deyir ki, necə yəni, burada landa oturur. Deyir, ta denən qaz üçün yerinə qarqalım. Yəni, Xudu müəllim hər sözdə bir söz. İnsan kimi, Milli Azadlıq Hərəkatında öndə, ürəyə də ondan getdi. Milli Azadlıq Hərəkatında öndə, insanlar ətrafında.
Ağdama gedir, hansı bir rayona gedərdirsə, hansı bir rayona gedərdirsə, Xudu müəllimə millət yığışırdı ki, iki kəlmə, Xudu müəllim yastı-yastı danışanı da heç çox da danışmağı sevdi. Yastı-yastı sözünü deyərdi, yedib batman balla yemək olmazdı. Ən yaxın dostlarından biri də Sadıq Murtuzayevidir. Tez-tez yana gələrdi adama, sahibini dediz, tikmişdi. Və bir günləri də Gülabda'da, Avdal'da tikmişdilər də, daim mənim bilirsiniz, Səlim'le. Ora, Şamar gəlci Xudu müəllim oradadır. Otur maşına getdik, gördük, Xudu müəllim oturub, bir üç nəfərdə, Əhtər müəllim burada falan, Nərtata zarabdırlar. Bu vaxt adamın hakimi də gəldi, özünə hələ deyir, o belə olur, belə olur, onun mənim yanında var. Adam bir hakimi vardı, dörd göz deyirdilər. Yəni, böyük askerlər taxtını. Bu gəldi, gələn kimi maşından bir qoyun düşdü, bağladı, ayağını biraz o tərəfdə alacaq. Nərtata gedirində, basanını kəsir, yəni qoyun da özündür. O da mənim çağırıca bu da burayın, o qoyunu kəsin, qoyun bir qoyunun da qoyun olmaqdan canı qutarsın. Bax, bu, orada olan şeylər. Xudu müəllimdən çox şövkənləri, sağ olsunlar ki, belə tədbir edirlər. Xudu müəllim dirsini, bəyək Səlahəddin müəllimin o dediyi kitabı da oxumuşuq. Sonra, yəni Xudu müəllim haqq, özünün əsərlərini, o sevilərini, o Cangir müəllim dedi ki, bəs mən heylə müəllim, Cangir müəllim ilə heylə müəllim, Heydar Əliyə müəllim, Xudu müəllimin təqdim edir. Xudu müəllimdən çox şey öyrənməliyik və çox təəssüf ki, öyrənə bilmirik. Çünki biraz indi kitabdan aralı düşmüşük, biraz bir sıra Agin Kazov başımızı qatırdı, ayıq kullandılar, qoymurlar kitab zor oxuyur. Yəni, kitabdan aralı düşmüşük. Belə şeylərin, belə tədbirlərin təşkili, daha böyük auditoriyalarda, təkcə söhbət, təkcə Xudu Məmmədovdan gedir. Azərbaycanın böyük alimlərinin, böyük ziyalılarının, böyük sənəyinin belə tədbirlərin keçirilməsi çox sevindir. Xudu Məmmədov haqqında da, yəni bizim televiziya verilişlərimiz Xudu Məmmədov olduğu kimi təqdim edir. Bəyək dedilər, Cani Məhəm dedi, 6 aydan sonra Xudu Məmmədov geri sağdı. Amma 6 ay İngiltərədə elədiyi tədqiqat, yəni elə, hələ də dünyada da bu söhbət edir. Bir dəfə də bir söz soruşdum, Xudu Məmmədov, sən bu kristal, bu elmin, nə bilim, deyilə sevinir, sana nə olacaq ki? Dedi ki, çarp hikməsini işləyir. Dedim ki, dedim mən sevməkdim, tez bərkiməyə, gec bərkiməyə, filan, hamısını mən kəşf edəmişəm. Sadəcə mən bir 5 mərtəbəni 5 ilə tikilmə, nəyiz deyilsin. Amma dedi, xaricdə bir 5 mərtəbəni 10 günə tikilmə. Onlara lazımdır ki, sevməkdim, nədir ömətli tez bərkisin. Bizə lazımdır o. Belə bir zarafat adam var. Hamıza təşəkkür edin. Burada görkəmli, gözəl insanları gördüm, özümün müəllimlərini gördüm. Təşəkkür edin. Hər şeydən əvvəl mən bir şey demək istəyirəm ki, əgər bu kitabxananın dili olsa, danışa bilsə, o hamıya təşəkkür edir ki, nə yaxşı ki, Xudu müəllim haqqında burada veriliş təşkil edirsiniz. Əlbəttə, təşkil olunan verilişlərin hamısı dəyərlidir. Amma Xudu müəllim haqqında mənə belədir ki, kitabxananın özünün də dili olsa danışardır. Mən onun uşaqlı yoldaşıyım. 2 yaş məndən böyüdü. Deməli, onun anası Noruzlu, atası Mərcili idi. Elə olubdu ki, Mərcilidə iftidai məktəbidir. 7-lik məktəb o zamanlar yox idi. Noruzlu məktəbində 7-lik məktəb tikmişdilər ki, qonşu məktəblərdən uşaqlar gəlsinlər, orada təhsil alsınlar. Onun müəllim anası Noruzlu olduğuna görə tez-tez gəlirdi kəndə. Onun xalası evi də məktəbə yaxın idi, çox zaman orada olurdu. Həmişə orada oxumayıb, bütün sinifi tamam. Gəlirdi bir həftə, 10 gün, 5 gün, birdən bir ay. Qalırdı, orada qalırdı, oxuyurdu, sonra gedirdi. Biz tələbə yoldaş kimi, onun qoltuğunda həmişə o zaman kitablar az idi. Amma topa topa mən onun qoltuğunda kitablar gördüm. Mən 4-cü sinifdə oxuyardı, o 6-cı sinifdə oxuyurdu. Onun ən çox qoltuğunda olan kitabların arasında böyük indi bu qurt kağızları var, sarıya çalan. Demək, qabaqlarda elə bir rəsmi xətt dəftərləri vardı, uzun dəftərlərdi. Həmin dəftərlərdə onun çoxlu şəkilləri vardı. Çay şəkili, meşə şəkili, dağ şəkili, müxtəlif şəkillərdi. Onun jurnalında həmişə biz onu görürdük. Bizim yaxınlığımızda Qarqar çayı vardı. Xudu müəllim Qarqar çayı deməli kəndin yaxınlığındaydı.
500-600 metr qarqarına bizim kəndin arasında məsafə vardı. Tez-tez gedərdi ora. Gedirdi, daşların arasını axtarırdı, gəlirdi. Bir gün gəldi məktəbə, əlində belə saxsara yumurtasını oxşayan bir daş dedi. Dedi, mən bununla ocaq qalıyarım. Biz məhətlər qaldı, uşaqdı da güldük. Dedi, necə qalıyarsan o? Dedi, belə, məktəbin qarotusu vardı, yaşlı kişi idi. Dedi, baba, yaxına gəl, çağırdı. Baba, tütünü var, o zaman sigaret, papros deyilmirdi. Çünki torbada həməşə tütünlər çəkildilər. Dedi, tütünün var, dedi, bəli. Bir dənə papros yandıra bilərsən, dedi. Kişi cibindən bir qəzet parçası çıxartdı, üstündə də cibində torba vardı. Torbadan tütün elədi, qoydu ağzına. Dedi, amma sivişqam yoxdur. Dedi, mən yandıram mı? Dedi, yandı. Kişinin də Dəryaz ağzı, indi kənddə olanlar bilir. Dəryazın ağzını çəkmək üçün burada satır olurdu. Yusuf müəllim daha yaxşı bilir. O satılı, dedi onu vermə, onu da çıxartdı. Gətdi satılla daşı, o daşa belə vuran kimi qıldıcım qalxdı və papirosu yandıdı. Bax, beləliklə, o müəyyən o uşaq vaxtından elə ixtiralar eləyirdi. Yaxud bir dəfə yenə gəldi, məktəbdə dedi ki, mən bu bulanlı suyu durulda bilirəm. Nə tərdi bulan? Durudarsan, dedi ki, bir bankada su gəldi, üstə uşaqlar torba dövdülər, bulandı. Ona yenə də bir daş saldı içərisi. 5 dəqiqədən sonra su duruldu. Dedi, buna zəy deyirlər, zəy. İndi bəlkə də gənclər indi ona az eşidərlər o ifadəni, o suyu durutmaq üçün. Qabaqcıya çaxmaq daşı idi, ocaq qalamaq üçün. Bu da zəy daşı idi. Məktəbimizin o vaxt müharibləri idi. Məktəbin üstündə hərbi pos vardı, əsasən ruslardı. 5-6 nəfər orada müşahidə edirdilər, nə edirdilər, mən bilmirdim. O zamanlar məktəbində bir rus dili müəllimi vardı, Klavdiya adında, bir qəşək yəni qızıdı. O ruslar onunla maraqlanırdı. Xudu da o müəlliməni həməşə güdürdü. Qoymurdu o vaynələr gələ, onun yanına gedə. Onlarla rus dilində danışırdı. Həmi hərbiçilərlə, həmi rus dili müəllimi ilə. Sonra da mən öyrəndim ki, Surxay kişi, atası Böyük Vətən müharibəsində ağır yaralanır və yaralı şəkildə onu kəndə göndərəndə bir rus qadını da göndəriblər onunla birlikdə gəlib və evdə olduğu müddətdə rus dilini ondan öyrəndim. Xudu müəllim bizi çox güldürürdü, çoxlu mahnılar oxuyurdu. Musiqiyə çox böyük həvəsi vardı. Mahnıların biri belə idi ki, indi kim yadımdadır, bir aman nənə mahnısı oxuyurdu, deyirdi. Aman nənə, zalim nənə, qaynənə, qaynənəmi dağda ilan vuraydı, qılçı sinib evdə şolaq qarıydı. O zaman o mahnını elə oxuyurdu, mənim yazımda qalan. Sonra ikinci bir mahnı erməni ilə ələ gedərdi. Yəqin onu bilirsiniz ki, erməni, ay erməni, faytona mindirməni, apar parapet bağına, doyunca gəzirməni. Bu mahnı belədir, amma belə oxuyurdu. Erməni, ay erməni, doyunca gəzdirməni. Apar, şıxasən bağına, doyunca gəzdirməni. Şıxasən də bizdə kətdə bağadı idi. Deməli, bax, belə-belə mahnılar da vardı. Xudu müəllim çox maraqlı insanıdı. O, ümumiyyətlə, gününün çoxunu Qarqar çayında keçirirdi, yaxınlıqda olan. Orada müxtəlif daşlar çıxardırdı, gətirirdi, bizə göstərirdi. Biz onun mənasını bilmirdik. Sonrakı vaxtlarda da Xudu müəllim xüsusilə bu Bala Marks deyilən, onu tanıyırlar, Ağdamlı Orucu kəndi Zeynal müəllim. Zeynal müəllimin dostları idi. Bəxtiyar Vahabzadə, Nuraddin Rıza, Şahmar Əkbərzadə, bunlar Xudu müəllimin ətrafında gələndə həmişə Zeynal müəllimi qonaq olurdular. Eyni zamanda Zeynal müəllim də bizim kətdə olduğuna görə Orucudur da. Onlar gələndə gəlirdilər Qabaqçağın, dadı bizim kənddə Orucuduya sonra gelirdi. Girirdi məktəbə. Məktəbə uşaqlarla söhbət edirdi. Uşaqlara sual verirdi. Uşaqlar günəş hardan doğur? Uşaqlar coğrafi dildə deyirdi də, filan yerdə o şərtdən doğur, qatdan var belə. Deyirdi, yox. Uşaqları düşündürürdü. Deyirdi, günəş bax sizin aranızdan doğur. Sabahki bəxtiyarlar, nurədinlər, xudular, şahmarlar sizin aranızdan çıxacaq. Uşaqları elə həvəsləndirirdi. Sonrakı illərdə Vaqif müəllimin Tükənməzlik əsəri ilə, kitabı ilə əlaqədar
olaraq mən dərmə yazışı deyiləm, amma bir 6-7 kitabım var məndə. Adı belədir, biri Ömür deyir, yaşa hələ. O kitabda, deməli, Vaqif müəllimin kitabına istinad edərək, 29 nəfər alimin Xudu müəllim haqqında dediyi sözləri mən orada toplamışam belə. Məsələn, o Xudu müəllimin kəşfi ilə əlaqədər olaraq John Bernard, ingilis, deyir ki, Xudu müəllim məndən bir pay örgəndi. Amma mən Xudu müəllim məndən bir pay örgəndi. Amma mən Xududan iki pay örgəndim. Bax, belə-belə dəyərli alimlərin sözləri hamısı. Yaxud Məhməd Çırağovun bir qəşək sözü var orada. Deyir, mənim bir alim məktəbim var. O da Xudu müəllimin məktəbidir. Mənim bir akademikim var. O da Xudu müəllimin akademikidir. Bax, belə dəyərli ifadələr orada 29 nəfər alimin orada Xudu müəllim haqqında olan dəyərli fikirləri mən də toplamışam. Mən çox-çox təşəkkür edirəm. Burada Yusuf müəllimlə amma mənim bir məsləhətim oldu. Bilmirəm, indi mənə necə cavab verdi. Biz görsən, bu ölən adamlar Allah rəhmət eləsin. Mən Xudu müəllimə hörmət mənasında Allah rəhmət eləsin sözü deyə bilmirəm. Niyə? Ona görə ki, ölməyi var. Onun ideyaları yaşayır. Əgər o insanın ki, tarixdən bilirik, ideyaları yaşayır, vaxtdır, indi öldü, getdi, düzdür, Leylində uzun müddət ona heç vaxtda biz ona rəhmət demirdik. Elə ulu rəhbərimiz, ondan sonra belə yol göstərərimiz belə deyirdik. İndi Xudu müəllim mənə belədir ki, ölməyir. Onun ideyaları əgər bir gün yaşayırsa, onda biz ona ölmək, öldü demirik. Vaqif müəllim yaxşı bir söz deyir ki, ruhu şad olsun, onu elə demək daha yaxşı olar. Maya xanımın burada olmalarından istifadə edərək bir epizod deyib. Deməli, 80-ci illərdə Xudu müəllim Tursuda, Tursu safhozunun direktoru Çalar Əliyev vardı, onun dostuydu, getmişdi oraya. Gördüm ki, bizim evimiz dur deydi. Getdi orada söylədi, yolla gedəndə gördüm Xudu müəllim bir iskamiyada oturub qəzet oxuyur. Nəsə getdim, yanaşdım. Biraz söz söhbətdən sonra gördüm, dedi ki, yıxılarsan uşağa dedi. Gördüm, indiki o toğurur. O cavan oğlandı, yeki oğlandı. Dedim neçədə, sizin uşaqdı, dedi bəli. Dedim neçədə oxuyur? Dedi 5-ci sinirdə. Dedim yəqin Rus məktəbində oxuyur da, Xudu müəllim. Mariş qəndinən baxdı, güldü. Dedi, ay Səlim müəllim, mən Azərbaycanlı ziyalısıyam. Əgər mənim uşağım da Rus məktəbində oxuyacaqsa, onda mən hardan Azərbaycanlı oldum? Amma, dalına fikir verin. Dedi, Toğrul hazırda 5-ci sinirdə oxuyur. O, ingilis dilindən, rus dilindən, Azərbaycan dilinə tərcümələr edir. Allah onun ruhunu şad eləsin. Tədbiri təşkil edənlərə mən göz minnətdarlığımı bildirirəm. Çox sağ olun, bu belə tədbirlərin daha geniş tədbirlərini təşkil edirəm. Xudu müəllim haqqında Səlim müəllimin uşaqlıq vaxtından danışdı. Mən də biraz ondan danışacağım, çünki mən daha dərindən danışacağım. Çünki bizim uşaqlığımız demək olar ki, bilmirik. Mən Xudu müəllimlə demək olar ki, 50 il təmasda olmuşum. 30 il demək olar ki, ayrılmaz olmuşum. Mən Bakıya gələndən sonra. 1937-38-ci ildə mən bu müəllimdən kənd məktəbində mən birinci sinifə gedirdim, o üçüncü sinifdə edirəsən. Onun qardaşı ilə bacısı mənlə bir sinifdə oxuyurdu. O vaxtı hamı bunları tanıyırdı. Birinci məktəbdə uşaq çox döyüdü. Görüldü, örüşdən gətirirlər, 15 yaşlı uşaqla 7 yaşlı uşaq bir yerdə oxuyurdu. Bax, belə vəziyyət idi. Bu, bax, belə bir vəziyyətdə, deməli, Xudu bunları üçün də demək olar ki, bütün məktəb uşaqları hamısı tanıyırdı. Ona görə tanıyırdılar ki, bunlar Sürxoy Məmmədovun uşaqlarıydı. Amma Xudunu daha fərqləndirən cəhət oldu ki, indi Səlim müəllim dedi, o şeir yazırdı, hərf yazırdı. Karikatura çəkirdi. Bax, bunlar yayılırdı, bütün uşaqların arasında yayılırdı. Sonra bir hadisəni də deyim ki, deməli o vaxt
Respublika Moskvada dekadiyə hazırlaşırdım. Çox belə təntənəydim. Kudu müəllim də o dekadanın xor dərnəyinin bir üzvüydü. Aşıq Kemal deyilirdi. Bunları deməkdir, daimi bunları oxudurdu, yəndirirdi, orada məşqələr. 14-ün deyirlər ki, dayan, bunlar səsi deyirlər, bir də təkrar edir. Bax, bu Xudu müəllimin o vaxtı ən xoşbaxt uşaqlıq vaxtı idi. Bu çox az keçdi, Xudu müəllimin uşaqlıq vaxtı demək olar ki, olmadı. Bəli, bəli. Onun uşaqlıq vaxtı keçdi, demək olar ki, tamamilə ahıl vəziyyətinə. O oldu, müharibə başladı. Hamımız onun taşıqları birinci zərbəni aldı. Amma Xudu üç zərbəni birdən aldı. Bunu mən bu cavan jurnalistlərə demək istəyirəm. Üç zərbəni birdən aldı. Onun atası həbs olundu. Müxtəlif bəhanələrlə. Sonra, 20 ildən sonra ona üzr istədilər. İkinci, ən böyük zərbəni o aldı anası Şirin xanımın rəhmətə getməsiydi. Deməli, 14 yaşında olan Xudu oldu ailə başçısı. 4 uşaq, 3 oğlan, bir də bir qız var. O məcbur oldu bütün yaşlıları kimi qalxozda işləməyə. Fermada şoçk deyirdilər, hesablar işləyirdilər. O vaxt da biz görüşürdük, çünki onların mənzilləri, mən çoban olduğum fermadır, Şoruca deyilən çoban, orada yerləşirdim. Ona görə biz görüşürdük. Xudu yay vaxtı, bir hadisəni deyim, o xanlar adında bir yoldaşdı, bir də imişlə bir yerdə olurdular. Dedilər ki, Xudu daşlar yığır, nəyəsə, irəhli daşlar yığır. Biz hamımız belə hesab edirik ki, bu nəyəsə çox həvəsində, nəyəsə belə bir şey. Demə, bütün çamadanı doldurub qayaların o daşları ilə. İndi sonradan ki, bu müdafiə elədiyi özad oldu, biz başa düşdük ki, hələ o vaxtı bu elminə məşğulmuş. 15-16 yaşında olanda bu elmlə məşğulmuş, hələ o vaxtdadır. Xudu müəllim qeyri-adi adamıydı. Çox qeyri-adi adamıydı. Çünki o qədər sadə idi ki, deyirdi ki, təbiətin qanunları sadə olduğu kimi, bütün kəşflər də sadədir. O, bax, bu cür onun mühakəməsi var. Sonra biraz vaxtımız keçdi, bu mən geldim Bakıya, burada görüşdük, o Heydər müəllim haqqında danışıldı burada. O Heydər müəllimin laboratoriyasında işləyirdi. İnstitut Tarif orada işləyirdi, mən də həftədə bir dəfə gedirdim onun yanına. İnstitut yerləşirdi Tolstoy küçəsində, ikinci mərtəbədə. Nəysə bir dəfə getdim, iki dəfə bizi məni qovdular oradan. Onun laboratoriya müdürü məni qovdu oradan. O sonra laboratoriya müdürü vardı, avariya düşdü. Bu Xudu müəllim Heydər müəllim vasitəsilə göndərildi aspiranturaya. Qayıdıb gələndə 56-cı ildə bu böyük təntənə ilə qayıtdı. Bütün dünlə bunun haqqında yazdı. Qəzetlərimiz, əsas Azərbaycan qəzeti, ondan sonra Azərbaycan gəncləri qəzetləri demək olar ki, bunun dadından düşmürdü. Mən getdim bununla görüşə. Deməli, 5 mərtəbənin yanında bir yarım zirzəmdə olurdu. Dedi ki, biraz oturandan sonra dedi ki, su gedək. Bir adam bana iki söz verib. Gedi onunla görüşək. Getdi diyor, kimdi o? Diyor, bu bir anlardır veririm. Getdi o, ünvana getdik. Getdi ki, darvaza bağladı. Darvaza bağladı. Neyse, qayıdıb gələndə dedi ki, bu nömrə neçə idi? Dedim ki, filan. Deyir, onu sən nətər yadında saxlayırsan. Hələ o vaxtdan 60 il keçib, o dediyi sözü mən indi də rəhbər tuturam. Deyir ki, bunu yadda saxlamaq üçün müəyyən bir tarixi hadisəni yadda saxla. Bununla onu uyğunlaşdı. O həməşə yadında qalacaq.
Kudu müəllim demək olar ki, vətən üçün, xalq üçün yanan adam idi. Bir özdə heç kəsə bu əziyyət vermək istəmir.